Salyanda kadını öldürüb kanala atan şəxs saxlanıldı. Ötən gün Salyan rayonunun Yenikənd kəndi ərazisindən keçən su kanalından 45-50 yaşlı kadın meydi tapılmışdı. Mayın 26-sında tapılan meydin baş nahiyyəsində kütü aletlə yetirilən xəsarət olub. Bu barədə daxil olmuş məlumatla əlaqədar dərhal polis və prokurorluq orqanları əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Faktla bağlı Cinayət Məcəlləsinin 120-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmalarla meydin Saatlı rayon sakini Şəhlə İbrahimov olması müəyyən edilib. Polis və prokurorluq orqanları əməkdaşlarının birgə keçirdikləri təxirəsalınmaz istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində qətli törətməkdə şübhəli bilinən Yenikənd kənd sakini əvvəllər məhkum olunmuş Dadaşov tutulub.